Bəli, o getdi xalqın yolunda. Müstəqillik yolunda. Azadlıq yolunda. Hansı ki, Azərbaycan xalqı əsrlər boyu əsarat altında yaşamışdı. İndi Allah şükür 18 ildir müstəqilik. Biz Azərbaycan xalqının hüznünə şərik olmaq üçün buradayıq. 19 il əvvəl xalqınızın necə əzlər keçirdiyini duymaq istədik. Bugünün Azərbaycan tarixində xüsusi önəmi var. Biz də bugün dövlətinizin azadlığı uğrunda həlak olanları yad etmək üçün buradayıq. Yanvarın 20-si Azərbaycan üçün çox vacib bir günün insanlarımız tərəfindən belə kütləvi ziyarəti məni heyrətləndirdi. Çoxlu sayda insanın bura gəlməsi onu göstərir ki, bu insanların güclü vətənpərvərlik hissləri var. Hər il mən bura gəlirəm. Bilirəm ki, 19 il bundan əvvəl ölkənizin tarixində belə bir qanlı faciə olub. Ona görə ki, sizin xalqınız öz azadlığı uğrunda qurbanlar verib. Mən sizin tarixinizə və mədəniyyətinizə qibtə edirəm. Bugün ölkəniz azaddır. Azadlıq uğrunda canlarını keçirən qəhrəmanları xalqınız unutmur. Onları yad etməyi özlərinə borc bilirlər. Bu, sizin insanlarınızın öz keçmişlərinə olan hörmətlərindən və yüksək təbiəyə malik olmalarından irəli gəlir. 9 ildir biz gəldik. Biz bu şəhidlərimizi ziyarət eləməyə Azərbaycanda ölən şəhidlərimizi ki, canların, qanların bizlər ilə öz keçmişlərimizə də İran Respublikasında da deyərik ki, şəhidlər ölməyiblər. Milletlerin ve ülkelerin tarihinde hüzün ve sevinç günleri var. 20 Ocak'ta Azerbaycan için hüznün ve sevincin aynı anda yaşandığı günlerden biri olarak tarihe geçti. Neden hüzün günü? Hüzün günü çünkü bin üzerinde Azerbaycan Türk'ü o gün Sovyet ve Rus tankları altında ezildi. Sevinç günü ikinci kez bağımsızlığını kazanan Azerbaycan'ın temelleri işte o gün atıldı. Bəli, halkımız şehit verirse de sınmadı. Biz azadlığımızı soydaşlarımızın qanı bahasına kazandık. Dünya xalqımızın vətənin azadlığı yolunda şəhid vermək əzminin şahidinə çevrildi.